Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə qat-qat xəmirdən, yəni evdə özümüzün hazırladığımız qat-qat xəmirdən necə ləzzətli, dadlı Napoleon tortunu hazırlayıramsa, onu paylaşmaq istəyirəm. İnanın qızlar, xırçıltsısı belə qulaqlarınızdan getməyəcək. O qədə ləzzətli və dadlı alınır ki. Belə deyim də, yalnız qat-qat xəmir və bişmiş kremdən ərsiyə gələcək bir ləzzətli yuxa tortu olacaqdır. Video keçməmişdən öncə videomu bəyənsəniz, kanalıma dəstək olmaq üçün videonun aşağısındakı bəyəndim düyməsini basa bilərsiniz. İndi isə keçək hazırlama qaydasına. Demək, bundan öncəki videolarımda mən sizinlə paylaşmışam, qatqat -qat xəmiri ev şəraitində necə hazırlayıram və qatqat -qat xəmiri hazırladıqdan sonra kəsib necə saxlayıram. Baxın, bucür, yəni e, kəsişini də göstərmişdim sizə. E, Pinqvin küləklərinin arasına yığıram, bir-birinə dəyməmək şərti ilə ki, yapışmasın, sonra çıxardanda rahat olsun. Pinqvin küləklərinin arasından çıxardıram. İ, gördüyünüz şəkildə də soba listinə yerləşdirirəm. Qeyd etdim ki, qatqat -qat xəmirin hazırlanması kanalımda var. Bundan öncək videolarda da paylaşmışam. Baxmayanlar üçün videonun alt bölümündə linkini yerləşdirəcəm. Və qatqat xəmilləri soba listinə yerləşdirirəm. Bu arada sopanı da alçaq rejimdə 220 dərəcədə qızdırıram. Mütləq soba isti olmalıdır. Qat-qat xəmlər də soyuq şəkildə olmalıdır. Yəni soyuducudan çıxardan kimi həmin listə düzüb yəni sobaya yerləşdirmək lazımdır. Və hardasa 20-25 dəqiqə ərzində gördüyünüz şəkildə bişəcəkdir. Çox gözəl şəkildə şişir, çox da ləzzətli olur. Yəni kim deyirsə, əgər qat-qat xəmirdən, yəni məs xaçapur üçün nəzərdə tutulmuş qat-qat xəmirdən Napoleon tortu olmur, inanmayın. İllərdir hazırlayırıq və inanın ki, yeyən heç kəs hələ bu günə qədər deməyibdi ki, bu Napoleon xəmiri ayrı bir xəmirdir, ayrı bir dad verir və soyumuş ə, xəmiri 2 sə ayrıram. 2 sə ayırıram deyəndə ki, üst qapaq hissəsini götürürəm, iç hissəsinsə tortu yığmaq üçündür. Yəni üzərini tək götürürəm ki, xırçılıtlı yerini məs üzərini bəsmək üçündür. Və bişmiş kremi hazırlayıram bunun içində. Bunun içində yarım litr südün üzərinə bir stəkan, yəni şəkər tozu əlavə edirəm, amma stəkanın başından bir barmaq aşağıdır. Əlavə etmək lazım ki, çox şirin olmasın. Bəs şəkər tozu ilə südü qoyuram qaynamağa. Kənarda isə 3 ədəd orta boy yumurtanın üzərinə 2 xörək qaşığı qarğıdal nişastası əlavə edirəm, 1 xörək qaşığı un əlavə eləyirəm və qarışdırıb eyni kütlə halına gətirirəm. Eyni kütlə halına gətirdikdən sonra yanarda qaynatdığım şəkər tozu ilə südü Yavaş-yavaş həmin yumurtalı, ə, yəni qarğıdalı nişastası olan qarışımın içərisinə əlavə edirəm və yavaş-yavaş isti qaynar suyu əlavə etdikcə tez-tez qarışdırıram ki, yumurtanın iyi, yəni kremdə bilinməsin. Və həmin qarışımı qazın üzərində qoyuram ta ki qaynıyıb bəlkəyənə qədər. Yəni tam içərisinə pıqltılar gördüyü və ana qədər qaynatmaq lazımdır bişirmək lazımdır Qızlar, mən belə deyim də, iki cür ə, bişmiş kremin, yəni ən ləzzətli bişmiş kremlərin, yəni paylaşmışam sizinlə. Ə, bu sırf bu məsbux xəmirlə hazırlanan Napoleon tortu üçün, yuxa tortu üçün ən ideal kremdir və bir də var ki, plombir dadında bişmiş krem, o da çox ləzzətli də, amma bu daha sıyıq kimidir də, belə deyim. O biraz qatı olur, amma bu biraz duru fasondur. Və krem bişdikdən sonra sonra başqa bir qaba əlavə edirəm. Üzərinə dəyəcək dərəcədə pinqvin klokla bağlayıram. Tam soyuyana qədər gözləyirəm. Yəni tam soyumaldı ki, yağı əritməsin. Yağ da ərisə kremdə demək krem alınmayacaq, çürüyəcək. Kanada isə kərə yağını tam ağarana qədər mikserlə açmaq lazımdır. Mütləq ağarmalığını gözləmək lazımdır ki, həm onda yağın dadı, tamı başqacır olur həm də ki, rəngi daha gözəl olur. Və yağı tam açdıqdan sonra, bişmiş krem də tam soyuduqdan sonra qaşıq-qaşıq bişmiş -qaşıq kremdən yağın üzərinə əlavə edib mikserlə çalaraq eyni kütlə halına gətirirəm. Və ən sonda iki paket vanil əlavə edirəm və yenidən qarışdırıram. Krem artıq hazırdır. Kremi 2 hissəyə böləcəm. Bir hissəsini ayrı hazırlayacağam yuxa tortu üçün, bir hissəsini isə hal-hazırda hazırladığım yuxa tortu üçün istifadə edəcəm. Kremin strukturu gördüyünüz şəkildə olmalıdır. Nə çox qatı olmamalıdır, nə də çox dur olmamalıdır. Tam ideal bir yuxa tortu üçün bişmiş kremdir. Tortu yığmaq üçün isə ə, tortu yığacağam qabın ən alt hissəsinə bir az bişmiş kremdən əlavə edirəm. Yayıram gördünüz şəkidə və ə, hazırladığım qat-qat xəmirdən ə, xəmirli olan yəni hissələrindən ə, 4 ədəd qaba eyni bərabərlikdə yığıram və üzərini yenidən bişmiş kremlə ə, çəkirəm və üzərindən yenidən eyni qayda ilə bütün e, yəni xəmləri üst üstə bu şəkildə yığıram. E, kəsdiyiniz zaman qətiyyən bilinməyəcək ki, siz bunu xırda-xırda, e, yəni e, qat-qat xəmlərdən yığmısınız. İnanın ki bilinməyəcəy, yəni e, qətiyyən bilinməyəcək, çünki krem bir-birinə birləşdirir xəmləri. Həm dadı, tamı o qədər ləzzətlidir ki, heç yeyən heç kəs də bilməyəcək ki, bu e, yəni balaca-balaca qat-qat xəmirlərdən -qat hazırlanıbdır. və ən sonuncu qatıda kremlədikdən sonra tortun kənarlarını da kremləyirəm və üzərindən çıxan ə, belə deyim də qat-qat xəmirin oğuntu alına gətirirəm, üzərinə vanil əlavə edirəm, yəni şəkərli vanilin əlavə edirəm və tortun üzərini və kənarlarını gördüyünüz oğuntularla bəzəyirəm. Və budur artıq tort hazırdır. Çox gözəl və çox belə indi doyumlu bir şəkildə, bərəkətli bir tort alındı. Belə deyim də 12 nəfərlik tort alınıbdı. Tortu mütləq və mütləq 7-8 saatlıq soyuducuda saxlamaq lazımdır. Yəni bir gecə mütləq saxlamaq lazımdır ki, krem tam canına çəkilsin. Amma mən sizə elə həmən hazırladığım anında da kəsib ə, içini göstərəcəm. Hələ görürsüz, kremi tam canına çəkməyibdi. Krem topu halında görünür, amma dadı möhtəşəmdir. Ancaq bir daha deyirəm ki, 7-8 saat kremi tortun canına çəkməsini gözləmək lazımdır. Və sonda videonu tamamlamamış, sizinlə sağollaşmamış, sizə bir kanalı tövsiyə edəcəm, hansı ki ə, çox qabiliyyətli, bacarıqlı, çox gözəl əl qabiliyyəti olan bir ə, bacımızdır. Ə, Lovely Kusini kanalıdır. Adını yəni yadınızda qalmasa da linkini videonun alt bölümündə yerləşdirəcəm. Şərhlər bölməsində də yerləşdirəcəm. Mütləq və mütləq ə, xanımın kanalına abunə olun, çünki ə, bu yaxınlarda demim, elə bu həftə xanımın kanalında çox böyük ə, yarış olacaq ansı ki hər bir xanımın belə deyim də qalib olma şansı olacaqdı. Ona görə də səhifəsini xanımın izləyin ki, ə, yəni hər gün çıxan yeni videosunu izlədiyiniz zaman müsabiqənin də necə və nədən ibarət olduğunu ilk siz biləsiniz. Bu qədər göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol, ruz bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazanda qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Like etməyi unutmayın. Şərhlərinizi oxumaq hər zaman mənim üçün xoşdur. Sağ olun, salamatla qalın.